Çin hükümeti ölümcül koronavirüse karşı efektifliği subut olunan peyvent hazırlayıp. Interfax'ın məlumatına göre bu barədə Çin'in Rusya'daki səfiri Qian Hanhui beyan edib. Bununla belə diplomat yeni dermanın üzerinde bazı əlavə yoxlamaların aparıldığını vurgulayıb. Qeyd edək ki, Çin bundan əvvəl Rusiyanın virus əleyhinə abidol dərmanının rəsmi şəkildə koronavirus əleyhinə effektiv dərman adlandırmışdı. Son məlumatlara görə Çində virusa tutulanların sayı 77.150 nəfərdir. Ölənlərin sayı isə 2.592 nəfərə çatıb. 24.734 nəfər sağalaraq xəstəxanalardan evə buraxılıb. Məlumata əsasən hazırda xəstəxanalarda 9.915 nəfər ağır vəziyyətdədir. 77.150 nəfəri isə virus daşıyıcısıdır.